料理はむさんだと思う。Əlin qolun var olsun. Bugün zavtırıqı toyuqdur, solpadır, bir də balıq. Олег, возьмите. Пожалуйста. Спасибо большое. Где-то пис олмады. Махаданск. Сазанчиктан заттан олды где-то. Инди сахарды, гюрей. Сахар на гюрседер. Сахар амба. Эле севиндирицы халлар олмыйв. Танзак эле Шамайка хырда. Биде вобла. Сазан гермир. Кашек хорош. Кашек ты не беля, да? Средненький такой. Çay dəmləmişik. O doktor çox. Biz elə zavtırk edirik. Çox sağ ol. Saat neçə deyir? Saat da çox sağ ol. Bax bu saat. Alek, gəl keçin qarca. Bir ustamız siz olaraq sizdən çox şey öyrəndik. Biz də belə voblalar tutmuşuq da, şamayka, vobla. Sonra neydi? Karp? Hə, karp da tutmuşuq. Doktor sazan, sonra som. Hələ doktora çatmamışıq, hələ doktora hələ çox var çatmağa. Gələ ki. İndi nə gələr doktor? Gələ, lüboy balıq gələ bilər. Gələ? Görək də hələ ki buradayıq, hələ ki davam edir. Sonra gel, buraya gel, yaxına gel, da gel suyun qırağına. Altdan sağ ol, altdan. Altdan sağ ol. Hə, qaldır. Ay, sol. Hə, da. Yes, qarda. Yes, qarda. Bak. Eşək. Dedi, bir 700 qram zədim var. Süper. Gəkşəyəm. Bizim birinci sazan. İkinci babamızı. Bravo. Bir tane güzel leş, yani çapak. Tahta balığı, çapak, leş. Ne kadar değilsiniz? Yani kaşık. Kalı gelsin. Kaşık balık, sağ olun. Balık ovumuzu devam edecek.
hörmətli balıqçılar, indi axşamdır. Ujini hazırlaşırıq. Bir şey kabab çəkinmir. Salatlarımız hazırdır, doktor. Что это такое? А, бу емди, ем, кормушка. Вурду бы ахларым? Да. Да, господа. Наши соки. Бля, бля. Бир килолук нахада келди, яхшы. Normal? Yarın kim o bana? Aydır. Rayonu Araz çayı. Mən tutduğum balıq. İnşallah yine de güzel bir videolar olacak. Bugün çok güzel kolektif var idi. Allah canınızı sağ olasın. Çok güzel keçdi. Ve en esas YouTube'umda abone olmamızı unutmayın. Sağ olun. Gelin görüşlere dek. Like.